Bizdə bu saatı görəcəkləriniz bu qədər. İndi xəbər saatının davamında ilk xəbərdə baxacağınız xəbərlərin anonslarıyla tanış olun. Qövsanda qəza, 2 avtomobil toqquşdu. Dostluğa bir gəmisinin evindən pul oğurlayan şəxs saxlanıldı. Ramana qəsəbəsində qazsız qalan sakinlərin və kimliyini sizə ilk xəbər göstərəcək. İç xəbərləri isə həmkarım Səbinə Heydərova təqdim edəcək. Mən sizlə xəbərçinin növbəti saat 15 buraxılışında görüşəcəm. Hələlik. Salam efir, iç xəbər. İç xəbərlə isə mənim Səbinə Heydərova efirdə olduğumuzu yaxın dəqiqələr ərzində Azərbaycan ilk baxışdan görünən və ilk baxışdan görünən tərəflərindən söhbətimiz olacaq. Beləliklə başlayıram. Bakının bu gecəsi Hövsan qəsəbəsində baş verən qəza hadisəsi ilə yadda qaldı. Hövsan yolunda iki avtomobil toqquşub. Hadisənin şərcində əməkdaşımız Anar Qafarov işıqlandırıb. Yoğun nəqliyyat hadisəsi Suraxana rayonu ərazisində Hövsan qəsəbəsinə doğru gedən yolda baş verib. Qəza zamanı İlkin Vəliyev idarə etdiyi Mercedes marka avtomobillə sürücüsü məlum olmayan Vaz 2107 marka avtomaşın toqquşub. Hadisə nəticəsində Jiqulinin sürücüsü qəza baş verən ünvandan yayınıb. Həmin maşında olan sərnişinlər Xəlil Fətullayev və Aleksandr Ladyanov ağır bədən xəsarətləri aldığından təcili tibbi yardım avtomaşını ilə 3 saylı şəhərkinin xəstəxanasına apardılar. Qəza nəticəsində avtomobillər də yara sala düşüb. Hadisənin olmağı səbəbləri o bir nöqətin gəlsində oldu. Biz şəhərdən evimizə gəldiyimiz yerdə bir nöqətdə çıxdı 3 nəfər olub, üçü də içkin idi. Gəldi ki, işte formaya qalınca biz də vurduk pulaq. Biri düşdü qaçdı, şoför düşdü qaçdı. 2 nəfər biraz yaralı, yüngül. Onda skoro ilə göndəri sağlıcı balıcaz. Onlar işıqsız asıl formaya riski qalınca çıxdı. Birbaşa qalamızda, heç bir nətorumuz oldu, heç bir şey oldu. Hadisindən sonra əraziyə Suraxana rayon polis idarəsinin əməkdaşları cəlb olunub. İlkin olaraq hadisə şahidlərinin izahatları alınıb. Bundan sonra isə qəza düşən nəqliyyat fasiləri evakuatorlar vasitəsilə cərimə dayanacağına aparılıb. Qəzanın hansı səbəbdən baş verməsi təyin olunan avtotexniki və tibbi ekspertizanı verəcək və hökm rəydən sonra məlum olacaq. İndi mal pul hərisli insanı az qala öz yaxın doğmalarına belə düşmənidir. Göyçayda əmisinin evindən oğurluq edən şəxs saxlanılıb.